Maksut! Maksut! Bahara yok aşkım be bu. Maksut! Meryem'in kızıldan haberi yoktu bu dakik. Ben Sevgaz'ı ona niye gittin? Aa, Meryem'in sözüne göre. Sevdet, ben görün bu parazit ne deyir. Ha Cevdet, Allah hava ışıklanan kimi durdum çıktım da. Neye oturuyorum ya orada? Dedim birden deden zat gele. Allah hara haber verim ay parazit. Gelim kapuzu döyün. Allah ne dəxli var e? Hele bilmedin, böyle bildin. Allah gittin gördün yok ha. Zeng eledin, bildin ki çıkmışam. Ne yaxşı sağ ol. Maksud, gecenin yanına gitmişsen yine sen gizledin. Daha niye azıq danışırsın? Ne deyirsən de, şüpheli kalmışam da onunla. Sərvinaza inanırsan? Allah Sərvinaza da inanıram. Uşağa da. Ne uşaq? Allah kapıda uşaq yok idi. Demedi, evden kişi çıxıb. Ha, bildin. Allah Cevdet götürüb, şübhəliyəm onunla. Bəs deyirsən açarı yok idi? Allah söz dedi. Yalan danışa bilmem. Maksud, gel etraflı analiz eləyək. Ha. Baksana Cevdet'e demişsən ki, danıza düşübə, canı korursan, o da seni gizlerim. Yaxşı, açar varcısa, el kapını açardılar. Allah, evvel o beni yola vermek istedim. Ele bildi ki, kapını açabilmeyeceğim, kırılacak da benimle. He, açtın kapını, keçtin içeri. Bilmi daha kızılma. Ha, dedim de, sonra dedim. Üstündeki kırgızıl dedin o. Allah, öyle demedi. Dedim ki, ev yarmış. Ağlı başında olan adam bilər də üstümdə nə var. Ama Sərvinəz də belə dedi də. Dedi, əvvəl məni tutturmaq istəyir. Sonra bilib ki, qızılım var, planı dəyişib. Çatdı. Bizə lazımdır dəqiqləşdirək ki, qızıl Cövdətdədir ya yox. Mən də Cövdətdə olmadaxam. Olsa da, o apar belə çinaram. Sərvinaz da belə deyib də. Allah hamısını verməz. Yəqin üstündən götürüb. Bircan öyrənə bilseydin. Bu işdə Cövdətin əli var yoxsa yox. Haddəyin üzü qızılımı alardım ondan. Yaxşı, neyiniyək? Sən gel, Cövdəti izlə. Mən də gedim Fəxrin evini güdüm. Görüm Çınar buralardadır ya yox, yoxsa məni aldadırlar, məndən gizlədirlər. Cövdət indi harada mı? Allah harada olacaq, evində işimdə. Bir de görüm Sərvinaz nə dedi axı? Köpək qız elə şeylər danışdı ki, elə düzdü qoşdu ki, heç nə deyəm mən. Nə dedi də? Dedi ki, Çınara zəng eləmsin. Fəxri ilə getməmişdən qala. Zəng eləyib nə deyim ki? İcazə istəmsən. Deyimsən ki, qoy yasın, girsin evə. Biz də polisə xəbər eləyək, oğru kimi tutsunlar mən. Sən ona dedin ki, sən bura mən aparmışam. Boynumu almadın. Amma mənə sübut elədi. Necə? Açdı telefonu, video göstər. Al sen deme bütün binanın her tarafı kameraymış.
Gidip videonu alırlar da. İstiyorsan lap özün gitti, özün de getir. Neyi? Bayağıdan ne danışıram bala? Feyda, fikrim başka yerdeydi. Sen zaten bağıştın. Ne dedin? Xahiş edirəm, fikrini topla, diqqətlə qulaq as. Dəqiq cavab ver. Bu oyuncaq deyil, ha? Aycan. Axşam nə danışdıq? Sevgili deyirsən, ha? Ha. Ha, yadımdadır, söhbət elədik. Fikrin ciddidir, qərarın qətidir. Daha özüm demişkən, bu oyuncaq deyil ki, qətidir ki, dedim də. Ay, sağ ol. Fikrin ciddidirsə, qərarın qətidirsə, dünən dediyim kimi. Axşam qonaq çağırıq. Ha, onu deyirsən. Bəlkə sən özün çağırasan. Çağıraram, ya. Nə var ki? Teymura demirsən, ha? Yox, hələ heç nə deməmişəm. Heç nə deməmsən sən. Mən də elə özüm dəvət eləsən, yaxşıdır. Gedərəm, dəvət deyilərəm. İşdən saat neçədə çıxır? Ha, bax, onun iş vaxtını dəqiq bilmək olmur. Gedərəm, dəvət eləyərəm. Saat da deyərəm. Nə vaxt gələcək, o vaxt evdə ol. Mənim gözlərim üstə. Gözlərinə aman qurban.